Üçüncü bab. Dövrlər, çövrlər və tərkiblərdəki bədən quruluşları. Mövlam İmam Sadiq əleyhissalam dedi, nəhayət onlar, yəni səma əhli, bunu başa düşdükləri zaman, o, hər səma əhli ilə zülmət bədənləri və iblisləri necə yaratdığı, onları necə topladığı, necə birləşdirdiyi və gecəni onlar üçün necə sükunət olaraq dincələmələri üçün yaratdığı barədə danışdı. Sübhü yarandır. O, gecəni sükunət, günəşi və ayı isə hesablama üçün vasitə etdi. Bu, qüdrətli və bilən Allahın müəyyən etdiyi hökmdür. Ən'am 96. Nəhayət o, gecəni necə sükunət etdiyini, onlar üçün necə bir günəş və gündüz, ay və gecə yaratdığını onlara öyrətdi. Həmçinin imanın necə də gizli olduğunu, küfrün necə də aşkar olduğunu, Allahın necə də gizlidə və aşkarda ibadət edilməyi sevdiyini və onların necə də parçalayıb öldürən olduqlarını öyrətdi. Nəhayət, onun onlara bildirmədiyi və onları xəbərdar etmədiyi bu dünyada olan heç nə qalmadı və onların necə xəta etdiklərini, necə yanlışa düşdüklərini, necə üsyan etdiklərini, bir şeydə üsyan edənin necə geri döndürüldüyünü və bir şeydə itayət edənin necə eynisini təkrar etdiyini və 7 dövrə necə səbəbiyyət verdiyini öyrətdi. Beləliklə, o, onları nizamladı, onlara ağrını və başlarına gələcək bəlaları tanıtdırdı və bütün bunları onlara göstərdi ki, onlar üzərinə hüccət qərar versin. Sonra o, 12 dövr yaratdı və 5 dövrdə onlar üçün palçıqdan bədənlər yaradana dək onların yaradılışını təqdir etdi. Hər dövr 50 min ildir və geriyə 7 dövr qalır ki, bu dövrlərdən biri də nurani bədənlər dövrü olmuşdur. Həmçinin 6 dövr onun düşmənlərinə aiddir. Nəhayət, onlar əvvəlki hallarına geri qayıdarlar. O gün göyü yazılı səhifələrin büküldüyü kimi bükəcəyik. İlk yaradılışı başlatdığımız kimi, yenə əvvəlki halına qaytaracaq. Bu, bizim verdiyimiz vəəddir. Sözsüz ki, biz onu yerinə yetirəcəyik. Ənbiya 104. Ey müfəzzəl, Kufə cəmatı dünyanın ömrü haqqında nə deyir? Müfəzzəl dedi, onlar deyirlər ki, o 7000 ildir. İmam Sadiq əleyhissalam buyurdu, Allah onların üzünü qara eləsin. Onlar uzaların ən uzası olan Allahın mülkünü öz zəhalətlərindən başqa bir şeylə təsvir etmirlər. Onlar onun qüdrəti barədə qüsur etdilər. Vay olsun onlara və Allah onlara lənət eləsin. Onlar axirət barədə nə deyirlər? Müfəzzəl buyurdu, Seyyidim, onlar onun əbədi və əzəli olduğunu deyirlər. İmam Sadiq əleyhissalam buyurdu, Onlar Allahın əmrindən cahildilər. Şübhəsiz ki, Allah əvvəlini və axırını bilmədiyi heç nə yaratmadı. Axirət əmri, onun məqsədi və onun sonu necə ondan gizli qala bilər? O, ən yaxşı bilən və ən yaxşı anlayandır və onun şanı əvvəli və axırı daxil olmaqla yeryüzündə, göydə, cənnətdə və atəşdə bir şeyin ondan gizli qalmasından daha uzadır. Allahın bu ayələrini eşitməmsənmi? Bədbəxtlərə gəlincə, onlar od içərisində qalacaqlar. Onlar orada fəryad qoparacaq və zarayacaqlar. Rəbbinin istədiyi istisna olmaqla. Göylər və yer durduqca, onlar orada əbədi qalacaqlar. Həqiqətən, Rəbbin istədiyini edəndir. Hud 106-107 Onlar
bu qüdrəti necə inkar edə bilirlər? Əzəmətli Allah qüdrətini özünün iradə etdiyi hər şeydə göstərmişdir. O, etdikləri barədə sorğu-sual olunmayacaq, onlar olmayacaqlar.